Salamlar izleyiciler, Radar kanalına hoş gelmişsiniz. Gördüğünüz gibi bizim de Turkish Airlines Boeing 737 TRS'inden dayanmışız San Francisco Havalimanı'nda. Bu da bizim Infinite Flight'ımızdı gördüğünüz gibi. Gelin biz uçuşumuzu başlayaq, yani flight planımızı quraq. Deməli bu da bizim hava gəmimizin içi, belənçinə. Bəli, çox super düzəldilib açığı Infinite Flight'da. Ve indi gəlin biz plan üzrə işimizi başlayaq görməyə. Deməli biz uçduğumuz havalimanı deməli KSFO, bu yəni ki San Francisco havalimanı İKA kodudur. Biz bugün uçuş edəcəyik 28-ci zolaqdan. Gəlin mən bura bağlı bir-bir nöqtələri qoyum, uçuş nöqtələrini qoyum ki bizdə çaşbaşlıq olmasın. Deməli mən indi yavaş-yavaş nöqtələri qoyuram və uçuşumuzu biz belə deyim, başlayacaq, uçacaq. Biz indi bu günləri San Francisco'dan üzü aşağı, yəni ki Los Angeles uçuş edəcək. Uçduğumuz havalimanının İKA kodudur Los Angeles'in və biz indi dəniz tərəfindən inişimiz eləyəcək bu havalimanına. Mən nöqtəni qoyuram bura, sonra bura və buradan qoyuram bura və sonra nöqtəmizi yavaş-yavaş qoyaq bura. Simsim. Və indi biz eləyəcək 07-ci zolağa. 07 left-ə inəcək. Biz bura qoyuruq belənçinə və havalimanımızın da İKA kodunu biz yapışdırıq. Deməli bizdə bu günlər flight plan alındı belənçinə. Klaxdan, KSFO-dan, yəni San Francisco-dan Los Angeles uçuş yerini yetirəcəyik biz. Belə flight planımız hazırdır. Biz indi gəlin və bizim yanacağımız da 18.000-dir. Bu bizə 100-100 bəs eləyəcək. Bəli, indi biz nə edirik? İndi biz gəlin sizlərlə pushback'a başlayaq. Deməli passenger electrical light, okay, electrical interface. Bəli, gəlin pushback'a başlayaq. Mən sizə şöldən göstərəcəm indi bunu. Bəli, pushback'a biz indi başlayırıq. Və bizdə indi burada ən vacib olan şeylərdən biri də odur ki, flapslərimizi salırıq biz onla. Flapslərimizi ona salırıq. Və pushback'a indi biz sizlərlə birlikdə başlayaq. Gəlin pushback'imizi edirik. Və uçduğumuz zolaq bizdə sağ tərəfdədir. 28-ci left zolağına uçuş yerini yetirəcəyik biz. Çoxdan da uçuş eləmirəm Infinite Flight-da, açığı deyim sizə. Çünki X-Plane və yaxud da başqa simulatorlar əlbəttə Infinite Flight-dan çox irəlidədirlər. Amma Infinite Flight ən yaxşısı işləyir, belə söyləyim. Ən güzəl halda işləyir. Sırf olaraq telefonlar üçün yaxşıdır və əgər sizin telefonunuz heç olmasa 4 GB RAM-ı varsa, Infinite Flight bu həmənki telefona çox yaxşı gedəcək və siz həmənki telefonda bu oyunu, bu simulatoru oynaya bilərsiniz. Yəni telefon üçün ən ideal simulator Infinite Flight-dır. Fikrimcə, hətta bu X-Plane Mobile-dan Infinite Flight daha da belə deyim, qeyrətlidir. Və o qədər də baha deyil, yəni qiymətli qalsa belə. Mən əsli birinci götürmək istəyirdim, Aerobus 340-ı, yobaxın 380-də götürmək istəyirdim, amma sonra onları qaldım Boeing 737-də. Və ən maraqlı detallardan biri odur ki, izləyicilər, Infinite Flight-ın qiyməti bəxtlər söyləyək o qədər də baha olmasa da belə, amma oyunun yəni ki, siz almalısınız ilk növbədə Play Store-da ya da Apple Store-dan almalısınız və ondan sonra oyun sizdə olacaq, belə deyim, lisensiya şəklində. Və test uçuşdur, çoxdan uçuş eləmirəm Infinite Flight-da, ona görə yəni ki, məni çox da deyimin ki, nəsə səhv eləmişəm. Bəli, strobe light, landing light-ları yandırdıq. Bizdə 320 mil göstərir təyinat nöqtəsinə. Yəni ki, Los Angeles havalimanı 320 mil göstərir. Turkish Airlines-la bugün uçuş yerinə yetirəcək biz sizlərlə birlikdə. Həşlər düşməncə bəs eləyəcək. Yəni, bir qədər də problem deyil. Autopilot-ı açıram ki, indidən heç bir problem soram çıxmasın bizdə. Və sürətiniz burada gördüyünüz kimi qalxır, 62, 60, 70 və indi biz uçuşa sizlərlə gedəcəyik. Deməli 90, 100, ən belə savablısı uçuşda bu əlbəttə ki 130-dan, bu 737, 130-dan 140-a kimidir. Bəli, V1 və Rotate və TR-imiz indi bizim qalxır. Qalxa biləcəkmi TR-imiz? Hələ qalxır TR-imiz, biraz Pilot on rejimdə keçirək. Bəli, beləncə biz
uçuş yerine yetirdi sizlerle birlikte. El nabı koşmak lazım dindiden. Sürətimizi mən qoyarım 260 və çöldən gəliniz deyək. 1 Slapsi keçirirəm 0-a. Belə bir gördük, şimdi izləyək bizim uçuşumuzu. Mən bunları özüm söndürməmişim, açıq deyim. Deməli, bizim hava şəraitimizin, görürüz burada sağda var bir yaşıl çıxdı, deməkdir ki, hava şəraitini bizim onlayn rejimdən götürür və çox yaxşıdır. Aşağıda bizdə burada gördüyünüz kimi full tonal var, airspeedimiz var, yəni ki sürətimiz, indiki olan sürətimiz, bizim yerdə olan məsafəmiz 2300 feet-dir, ground speed, küləyə yerdə olan məsafəmiz, sürətimiz 231, avtopilotumuz bizdə qoşuldu, gördüyünüz kimi sürətimiz, qalxdığımız altitude və hündürlük belə söyləyəm və vertical speedimiz 2400, külək burada görsənilir, bizim yanacağımız və ikinci nöqtəyə, hansı nöqtə gedəcək o nöqtəyə çatmaq məsafəmiz, uçuş vaxtımız və getdiyimiz havalimanının buradan ora məsafəsi 311 mildir. VPS-lı Rabqo nöqtəsinə dairək verəcək və 30 nöqtəni mən silməliyəm, məcbur qalıb, çünki bunu belənçinə eləyək. Bizdə hər şey indi gözəl şəkildə olacaq. Flight plan üzrə uçuş yerinə yetirdik biz. Mən nəyə görə sürəti aldım? Sırf ona görə ki, bizdə uçuş üçün problem olmasın. Deməli, bu da bizim hudumuzdur və burada hər şey siz görə bilərsiniz rahat şəkildə ki, məncə nə baş verir. Sürətimiz, qalxdığımız altitude necə qalxırıq və burada bizim xəritəmizdir, mini xəritəmiz var. O xəritə üzrə də biz indi uçuş yerinə yetirəcək. Biz indi gəlməliyik, biraz belliyim. Biz indi gəlməliyik. Bayaq ki, marşruta düşməliyik ki, uçuşumuz bizdə olsun rahat şəkildə. Gözüm sağdadır əslində bu PVP o üçün, yəni ki, Flight Pass Factor. Yəni ki, bu indi burada əslində ortada olmalıdır ki, bizdə bilək ki, uçuşumuz düz yerinə yetirilir. Bəli, indi biz San Francisco Havalimanı üzərindən uçuş yerinə yetiririk. Mən də burada çox, indi mən çoxdan bu oyunu oynamadım. Qabaq burada çox xəritələr var idi. Açıq söyləyək, xərtə deyirəm, görüntülər çox deyil idi, amma indi maşallah görüntülər nə qədər istəyirsiniz var. Uçuşumuzu rahat şəkildə davam eləyək, gəlin onu izləyək. Birinci sorum isə söhbətimizi davam eləyirik və hətta belə timelapse şəkildə bizim uçuşumuzu izləyə bilərik. Buradan izləyək, bu yəni ki, oturursam buradan, üçüncü pilot kimi izləyirsən, mən xəritələr də gəlin, xəritələr. Gəlin kameralarda baxaq, bəli bu xanımdır pilot, çünki onu yaradan, Infinite Flight-i yaradan ümumiyyətcə direktora qızdır xanımdır, ona görə yəni ki, pilot kimi xanım görürsünüz. Sonra bu da ikinci pilotun yeridir, bu qabaqdan görünüşdür, indi bu görünüşünü biz izləyəcəyik. Sonra burada var, altdan görünüş var, sol qənəd var, sağ qənəd var, burun, kino şəklində belə qəşəng gözəl şəkildə uçuşumuzu izləyərik.
Bəli izləyicilər, bizdə indi qaldı demək olar ki 88 mil havalimanımızı biz indi neyirik? Biz əlbəttə ki enişə başlamalıyıq. Mən bunu salırım aşağı. Təqribən biz eniş eləməliyik 2000 fitə. Çünki bizim uçduğumuz hava limanı Los Angeles'dir və orada da 2000 fitdir minimal belə söyləyim ki enişə gəlmək üçün hündürlük. Axır bu bir il ərzində çox böyük işlər görür. Çünki mən infinitlarda çoxdan uçuş yerini yetirirdim. Amma ona baxmayaraq çoxdan da uçuşları bitirmişəm deyə mən burada uçuş yerini yetirmirdim. Ona görə indi Infinite Flight'a girəndə gözüm açılır və gözüm sevinir. Çünki havamız, hava deyirəm, TR-imiz və ümumiyyətcə uçduğumuz simulator çox gözəl düzəlib. Deməli, biz sürətimizi saldıq 240-a və vertical opsiyonu 3000-dir. Deməli, xəritəyə gəlin izləyək. Deməli, biz də indi tapaq özümüzü. Bəli, biz indi buradayıq gördüyünüz kimi. Və enişə biz indi gedirik. Deməli, bu bizim... Bunu bir sənə belə bağlayayım. Bəli, bu bizim təyyarəmizdir. İndi gəlir Jabgo nöqtəsində. Bundan sonra bizə 2 dənə nöqtə qalıb. Burada sürəti biz azaltmalıyıq. Təqribən 180-də qoyaq ki, bizim ILS-imizi tutsun. 0.7 left zolağını. 5800 dəyindi. 5723 mil qaldı bizdə. Və biz indi spoilerlərimizi arma keçirə bilərik rahat şəkildə. Kimə maraqlıdır Infinite Flight? Onlara hamını, hamınıza sizin belə deyim, nəzərə alacağım alamsını və sizə də məsləhətlər görəcəm və hətta belə qısa bir icmal videosu da çəkə bilərəm. Hələlik böyük bir dəyişiklik onlardan ibarətdir ki, bizdə GPS-lər işləyir, ILS-lər işləyir, sonra təzə binalar tikilir, sonra təzə təyyarələr düzəlir və təyyarələr içləri düzəlir. Hətta belə dərəcəni qoyuram 25-ə, flaps-in dərəcəsini qoyuram 25-ə. Mən bura bizim bəli flaps da işləyir. Bəli, hətta flaps da bizdə işləyir. Bizim sürətimiz gördüyünüz kimi mühərrikin throttle da işləyək vəziyyətdədir. Yəni ki, bu çox super, yəni ki, düzəlib. Açıq deyimsə, qabaq belə deyildi. Qabaq təyyarənin içi, necə deyim sizə, karton idi demək olar ki, yəni heç bir şey işlək vəziyyətdə deyil idi, normal deyil idi. Mən də o vaxtları hələ sürürdüm. 2019-dan söhbət gedir. 10 mil qalıb bizim enişimizə. Deməli, mən burada bunu böyüdürəm bir balaca. Amma yəni də indi gəlin izləyək. 8 mil qalıb bizdə. Biz indi rahat şəkildə gir up eləyə bilərik. Eşidirsiniz səsi. Bəli, beləncə gəlin izləyək. Gir up. Təkərlərimiz də çıxdı bizim. Təkər çıxan kimi, belə deyim, sürət çalışır aşağı düşür. Çünki təkərlər sürəti gücünü azaldır. Ona görə də səs eşitdinizmi? Təkər açılan kimi mühərrik başladı işləməyə, təzədən qayıtmalıdır sürətə avtopilotla. Deməli, bizim heddingimiz 71-dir. Ona görə mən L-navı söndürürəm. Ay, L-navı söndürürəm və indi biz heddinglə gedəcəyik. 400-ə qoyuram. Açıqı əllə enmək də olar, amma bir balaca təhlükəlidir. 300-dəyik. Məncə rahat şəkildə enişimizi onu eləyəcək. 200. Məncə rahat şəkildə enişimizi eləyəcək. 70-ə mən qoyum. Bizim heddingimizi, yəni ki, dərəcəmizi qoyaq. Deməli, autopilot-ı mən keçirəm. Ofa. Bəli, beləncənə. Bəli, enişimiz bizim, mən belə görürəm ki, çox gözəl oldu əzləyicilər. İndi belə sola çıxaq və hansı getdi deyəndə mən belə başa düşəm ki, əzləyicilər, maraqlı bizim bir gün uçuşumuz oldu Infinite Flight-da. Turkish Airlines uçuş yerini yetirdik. San Francisco-dan Los Angeles-ə uçuş maraqlı oldusa, şərh bölməsində yazın, bildirin, kanala abunə olmağınızı da unutmayın. Mənə bu vacibdir və bilim ki, sizə hansı formatda videolar xoş gəlir. Ona görə əzlərim, bir daha hər birinizə minnətdarlığımı bildirmək istəyirəm. Çox sağ olun ki, kanalı izləyirsiniz, çox sağ olun ki, kanala abunə olursunuz. Biz demək olar ki, 200 nəfər olmuşuq, hamımız bir yerdə 200 bizim sərnişinimiz var. Ona görə minnətdarım hər birinizə, çox sağ olun əzlərim. Gələn bizim belə maraqlı uçuşlara dək və görüntülərə dək inanıram ki, sizə belə uçuşlar da maraqlıdır və mən indi buradan verəncənə bir formayla sizlərlə sağollaşım. Hər birinizə minnətdarım. Kanalımıza abunə olmağı da unutmayın əzizlərim. Sağ olun, çox sağ olun və xudahafiz. Turkish Airlines-də sağ ol deyirik buradan. Sağ olun.